sürücülərin nəzərinə icbari avtomobil sığortalarının cərmələri artırılıb. Bundan sonra yəqin ki, yenicə avtomobil alanlar onu sığorta elətdirməmək üçün bəhanə gətirə bilməyəcək. Bəs görəsən, bu cərmə artımı sürücülərə nələr qazandıracaq? İnzibati Xətalar Məcəlləsinə edilən dəyişikliklərə əsasən Azərbaycanda avtomobillərin icbari sığortalanmamasına görə cərmələr artırılıb. Dəyişiklik artıq Milli Məclis tərəfindən qəbul edilib. Avtomobillərin icbari sığortalanmamasına görə cərmələr fiziki şəxslər üçün 10 manatdan 50 manata, vəzifəli şəxslər üçün 60-80 manatdan 100 manata, hüquqi şəxslər üçün isə 150-200 manatdan 300 manata çatdırılıb. Sürücülər arasında apardığımız sorğudan məlum oldu ki, onlar cərmələrin artırılmasına müsbət baxırlar. Çünki avtomobil icbari sığorta etdirilən zaman qəza baş verdikdə onun təmiri sual altında qalmır. Təbii ki, sığorta şirkəti işini vaxtında görərsə. Ümumiyyətlə gələk şofirlər qanunda nə deyir, ona gələk rəayət eləsinlər. Əgər rəayət eləmirlərsə, deməli düzgün cavabdır. Yəni düzgün eləyirlər. Cərməni qaldırma, yəni çünki sığorta yaxşı şeydir. Ona görə yaxşı şeydir ki, bir maşını vurub əzəndə biz düzəltmirik. Ən azından sığorta düzəldir. Bizdən pul çıxmır. Ancaq dəqiq olan sığorta. Yəni necə deyirlər, işləyən sığorta, tez gələn eləsi var ki, zəng vurursan gəlmir. Avtonəqliyyatın icbari sığortalanmamasına görə təyin edilən yeni cərmələr artıq sığorta etmə qiymətinə yaxın olduğu üçün qanunu pozan sürücülər bundan sonra sığorta etdirməyi üstün tutacaqlar. Məqsəd də elə budur. Ekspert Azər Allahveranovun sözlərinə görə sürücüləri avtomobillərini sığorta etdirməyə sövq etməyin digər yolu icbari sığorta haqqında maarifləndirmə işinin aparılmasıdır. Digər tərəfdən sürücülərin sığorta şirkətlərinə inamı azdır. Elə bu səbəbdən də onlar cərməni ödəməyi üstün tuturlar. Nəinki sığorta etdirib sonradan gec-gələ düşməyi. Həmin icbari sığorta şəhadətnaməsini verən sığorta şirkətlərinin məsuliyyətini artırmaq lazımdır. Bugün biz dəfələrlə onun şahidi olmuşuq ki, nəqliyyat vasitələrinin sürücüləri şikayətlə müraciət edirlər ki, onlar artıq neçə aylardır sığorta şirkətindən ödənişləri əldə edə bilmirlər. Və bu da nəticə etibarilə insanlarda sığorta şirkətinə etimadın azalmasına, sığorta şirkətlərinə olan inamın azalmasına gətirib çıxarır. Avtonəqliyyat vasitəsi sahibi mülki məsuliyyətinin icbari sığortası mexanika avtonəqliyyat vasitələrinin respublika ərazisində istifadəsi nəticəsində fiziki şəxslərin sağlamlığına, həmçinin fiziki və hüquqi şəxslərin əmlakına vurduğu zərərlərin əvəzinin ödənilməsi məqsədi ilə tətbiq edilir.